Elçin Bey, deməli, türk dilli ölkələr arasında ticarət məhdudiyyətlərinin aradan qaldırılması bir dövr var idi ki, bu absurd gələ bilərdi, gözlənilməz bir hal kimi fikirləşə bilərdi bunu, amma vəziyyət elə gəlib çıxıb ki, bütün bunlar hamısı real görsənir və bütün məhdudiyyətlər aradan qalxdı. Prosesi necə görürsünüz və necə təhlil eləmək olar? Açığı, mən sizə belə bir məlumat deyim ki, türk dilli ölkələrdən biz Türkiyə, Qazaxıstan, Özbəkistan və Türkmənistanı nəzərdə tutursa, artıq bu ölkələrdən üçü ilə bizim azad ticarət müqaviləsi bağlanılmışdır müxtəlif tarixlərdə. Qazaxıstan, Qırğızıstan, bir də Özbəkistanla bizim artıq azad ticarət müqaviləmiz var. Yəni, mal və xidmətlərin hərəkətində məhdudiyyət yoxdur. Amma məsələ ondadır ki, bizim ən böyük bu ölkələr arasında, türk dilli dövlətlər arasında ən böyük ticarət tərəfdaşımız Türkiyədir. Yəni 20-ci ildə xarici ticarət dövriyyəmizin haradasa 17% Türkiyə ilə olmuşdu və Türkiyə ilə bizim aramızda bu cür müqavilənin bağlanmasından yəqin cənab nazir danışırdı. Bildiyim qədər bu barədə danışıqlar gedir və yəqin ki, yaxın zamanlarda biz Türkiyə ilə də azad ticarət müqaviləsini bağlayacaq və mal və xidmətlərin hərəkətində heç bir məhdudiyyət olmayacaq. O ki, qaldı investisiyaların və işçi qüvvəsinin hərəkətindən bir qədər daha mürəkkəb və daha sonralar müzakirə olunacaq məsələdir. Düşünürəm ki, bütün məhdudiyyətlərin aradan qaldırılması eyni zamanda həm də investisiyaların və işçi qüvvəsinin də hərəkətinə maniyyə törədir. Amma ilk növbədə biz azad ticarət müqaviləsində danışıqlar, dediyim ki, 3 ölkə ilə var. Düşünürəm ki, yaxın zamanlarda biz Türkiyə ilə də belə bir müqavilə bağlayacaq. Azərbaycan üçün hansı əhəmiyyətlərindən danışa bilərsiniz, Elçin bəy? Azərbaycan, yəni ümumiyyətlə bütün dünyada, tək türk dilli dövlətlər arasında yox, bütün dünyada hər iki ölkə arasında azad ticarət müqaviləsi bağlanılırsa, bu hər iki dövlətin, belə deyim də, iqtisadi dirçəlişinə, iqtisadiyyatının daha sürətlə inkişafına təkan verir. Düzdür, aydın məsələdir, bəzi hallarda sal-ixrac disbalansı yaranır. Amma düşünürəm ki, yəni azad ticarət istənilən halda, yəni Türkiyə ilə bizim aramızda bağlanılmış belə bir müqavilə olsa, həm Türkiyə iqtisadiyyatına böyük tövbə verəcək, həm də ki, Azərbaycan iqtisadiyyatına. Bütün məhdudiyyətlərin aradan qaldırılması fikrini səsləndirdiniz. Birincisi, mənim üçün maraqlıdır ki, bütün məhdudiyyətlərin aradan qaldırılması mümkündürmü? Və sualın ikinci hissəsi ondan ibarətdir ki, bütün məhdudiyyətlər deyəndə əsasən ağla gələn hansı məhdudiyyətlərdir və bunların aradan qaldırılması lazımdır? Dünyada bu ölkələr arasında inteqrasiyanın müxtəlif belə deyim, səviyyələri var. Adətən 5 səviyyə seçirlər. Birinci səviyyədə mal və xidmətlərin üzrə olan məhdudiyyətlərin aradan qaldırılması. Ən axırıncı, sonuncu mərhələ isə ümumiyyətlə vahid valyuta rejimində fəaliyyət göstərməyə. Bariz nümunə Avropa Birliyi. Yəni, cənab nazir onu nəzərdə tutursa, yəni biz Avropa modeli, yəni 5 ölkə arasında, türk dilli dövlətlər arasında Avropa Birliyi modelində bir sistemin qurulması. Bu isə o deməkdir ki, həm mal və xidmətlərin, həm işçi qüvvələrin, həm investisiyaların təşkili və hətta perspektivdə ola bilsin, yəni əgər onu nəzərdə tutursa, vahid valyutanın tərbiqini nəzərdə tutur. Bu tam inteqrasiya. Hansı səviyyədə söhbət gedirsə, yaxın perspektivdə ona biz hələ görək. Ümumiyyətlə, bu türk dilli ölkələr arasında ticarət məhdudiyyətlərinin aradan qaldırılması bütün istiqamətlərə aiddir, yoxsa müəyyən məqamda məhdudiyyətlər olacaq? Artıq dediyim kimi, biz Qazaxıstan, Qırğızıstan və Özbəkistandan azad ticarət müqaviləmiz var və orada yəqin növbəti artım haqqında investisiyaların qarşılıqlı təşkilindən söhbət gedirdi. Hal-hazırda məsələ isə Türkiyə ilə bu cür müqavilənin bağlanması. Mən bildiyim qədər bugündən, yəqin ki, onu nəzərdə və ən böyük ölkələr arasında ən böyük ticarət tərəfdaşlıq Türkiyədir. Yəni, Türkiyə ilə biz azad ticarət müqaviləsi bağlasaq, artıq növbəti mərhələ digər ölkələr, o cümlə investisiyaların təşkilindən müqavilə bağlayıb.